məsəl zəyə ayı bəni. Biz qızlarla əylənirdik. İctimai heç bir yerdə rəqs edə bilmirik. Ona görə də evdə rəqs edirdik. Amma bu video internetdə dəfələrlə paylaşılıb və Qadir üçün ağır nəticələrə səbəb olub. Qadir videonu sevgilisinə göndərib. Onlar ayrılanda isə oğlan videonu YouTube-a yükləyib. O məndən qisas almaq üçün rəqs videomdan istifadə etmək istəyirdi. Məni biabır eləmək üçün, doğrudan. Mən mühafizəkar ənənəvi cəmiyyətdən gəlirəm. Mən və mənim kimi bir çox misirli qadın üçün, əgər biz səhv edərsək və ya da zorlanarsaq, bədənlərimiz ailələrimiz üçün utanc mənbəyi ola bilər. Qadir oğlanı məhkəməyə verib və o difamasiyaya görə məhkum olunub. Amma video onu qara-baqara izləməkdə davam edib. Misir üsyanından sonra Qadir Qızların İnqilabı adlı qrup yaradıb. Amma tezliklə özünə düşmənlər də qazanıb. Bəziləri Qadirin videosunu Facebookda paylaşaraq onun qızları pozmaq istədiyini, tərbiyəsiz olduğunu sübut etmək istəyiblər. Bundan sonra Qadir qeyri-adi bir qərar verib, videonu öz Facebook səhifəsində paylaşıb. Mən küçədə bu bədəndə gəzirəm, bu bədənlə yatır, bu bədənlə oyanıram, bu bədənlə yeyirəm, bədənimlə sevincimi bildirməkdə heç bir qəbahət yoxdur. Ara sıra hər qız onlara biçilmiş qəlbi sındırmalıdırlar. Hər qız ayağa qalxmalı və deməlidir. Bəli, mən belə şantaj olunmuşam. Bəli, mən bunu öz azad iradəmlə etmişəm. Və bütün bunlara baxmayaraq, heç kim bundan mənə qarşı istifadə etməməlidir.